Okeanın o tayından Tehrana ünvanlanan mesajlar yenidən sərtləşib. ABŞ prezidenti Donald Trump İrana qarşı açıq təhdidlərlə çıxış edib. O bildirib ki, ünvanına yönələn istənilən təhdid cavabsız qalmayacaq və nəticələr Tehran üçün dağıdıcı ola bilər. Onlar bunu etməməlidirlər. Amma mən xəbərdarlıq eləyirəm. Əgər nəsə baş versə, bütün ölkə partladılacaq. Mənim çox qəti təlimatlarım var. Əgər nəsə baş versə, İran yer üzündən silinəcək. Trump bununla kifayətlənməyərək sələfi Joe Bideni də hədəfə alıb. Onun sözlərinə görə Biden administrasiyası İrana qarşı yumuşaq siyasət yürüdüb. Trump iddia edib ki, əgər həmin dövrdə Ağ Evdə söz sahibi özü olsaydı, hətta kiməsə yönələn hədələyici açıqlama belə İran üçün ağır hərbi cavabla nəticələnə bilərdi. Lakin məsələ təkcə Vaşinqton-Tehran xətti ilə məhdudlaşmır. Ekspertlər hesab edirlər ki, regionda gərginliyin dərinləşməsində İranın daxili vəziyyəti də mühüm rol oynayır. Məlum olduğu kimi hazırda İranda aksiyalar davam edir. Aksiyaların genişlənməsi, hakimiyyətin aksiya iştirakçılarına güc tətbiq etməsi və yaxud da İranda ehtimal vətəndaş müharibəsi ssenarisinin gerçəkləşməsi fonunda təbii olaraq daxili sifariş nəticəsində Amerikanın bu ölkəyə müdaxiləsi mümkündür. Yəni daxildən istək olmadığı təqdirdə İran ərazisində endiriləcək zərbələr və yaxud da İrana qarşı atılacaq istənilən addım prosesi tam əksinə mövcud rejimin lehinə çevirə bilər. Yəni rejim bunu İrana qarşı bir xaç yürüyüşü kimi təqdim edib, bir cihad formatında ictimaiyyəti ətrafında birləşdirə bilər. Bununla yanaşı digər bir diqqət çəkən məqam ondan ibarətdir ki, eyni sərt ritorika İran tərəfindən də cavabsız qalmır. Ölkə prezidenti Məsud Pezeşkiyan bildirib ki, ali lider Əli Xameneyiyə qarşı mümkün hücum İrana qarşı geniş miqyaslı müharibə aktı kimi qiymətləndiriləcək. Tehran bu mesajla həm ABŞ-yə, həm də onun müttəfiqlərinə açıq xəbərdarlıq göndərir. Baş verənlərin fonunda Trump bir müddət əvvəl İranın ali liderinin ünvanına sərt ifadələr səsləndirib. Xameneyi isə bu bəyanatlara birbaşa cavab verməyib, lakin İran parlamentində səslənən fikirlər siyasi simvolizmdən diqqət çəkib. Deputatlar Trumpı Firon, Xameneyini isə onu dənizdə batıracaq Musa kimi təqdim ediblər. Ekspertlər hesab edirlər ki, bu qarşıdurma təkcə siyasi yox, dərin ideoloji və fəlsəfi zəmində formalaşıb. Birləşmiş Ştatlarla İran hakimiyyətinin fəlsəfəsi bir-birinə 180 dərəcə ziddir. Bunlar fəlsəfi cəhətdən, ideoloji cəhətdən düşməndilər. Nə qədər ki, İsraillə İranın arasındakı düşmənçilik var. Nə qədər ki, İran bütün Türk dünyasının, Ərəb dünyasının, Yahudi dünyasının kollektiv qərbi özünə düşmən kimi təyin edibdir. Bu məsələlər bu cürdə yürüməkdə davam edəcəkdir, bu münaqişə yumşalmayacaqdır. Vaşinqton və Tehran arasında gərginlik təkcə sərt bəyanatlarla məhdudlaşmır. Dərin ideoloji qarşıdurma və regional risklərlə müşayiət olunur. Tərəflər bir-birini hədələsə də atılacaq istənilən addım yaxın şərqdə yeni qarşıdurma dalğası yarada, regionu daha təhlükəli mərhələyə sürükləyə bilər. Ekspertlərin fikrincə, bu mərhələdə söz savaşı real toqquşmaya çevrilməsə belə, mövcud gərginlik uzun müddət beynəlxalq gündəmin əsas mövzularından biri olaraq qalacaq.